Sinema Radio. Azərbaycanda kino yaşayır. Azərbaycanda kino yaşayır və belə davam etsə, onda inkişaf olacaq. Əsas problem Azərbaycan kinosunda nə idi? Deməli, yaradıcı problemi idi və qiymət verən problemi idi. Qiymət verənlər problemi idi. İndi bax bu Həyat deyəsən gözəldir filminin qələbəsi, yəni mən hesab edirəm ki, start olmalıdır. Azərbaycan kinosunun yaşamasına, onun inkişafına start olmalıdır ki, belə də davam etmək lazımdır. Yəni birinci plank olmalıdır ki, bax bundan aşağı olmasın bu plankadan. Gözəl və yüksək səviyyəli filmlər çəkilməlidir. Və o qiymət verənlər də artıq başqa cür yanaşmalıdır. Yəni zövqlərin daha da itiləməlidir ki, yüksək zövqlə yanaşsınlar və başa düşsünlər, bilsinlər ki, bax bu rejissuradır, bu deməli, nətər deyim, sənətdir. Sənət əsəri nə ilə fərqlənir başqa deməli çəkilən məhsullardan. Bilirsiniz, bax bu mütləq olmalıdır. Sinema Radio, Sinema Radio, Sinema Radio.